Bir de neyi müşahidə etdim? Deməli, 40 yaşından digər aşağı 12-15 yaşdan 40 yaşa qədər olan gənclik, ümumiyyətlə 30 yaşa qədər olan gənclik artıq məhv edilibdir. Onların beyni zombiləşdirilibdir və onlara bilsiz nəyi, vətən şüvənliyi, bir də dindoşluğu öyrədiblər. Yəni din, yəni bu qədər bizim belə deyək də Saxur milləti çox dünyəvi, sekulyar xalq idi, amma indi din də yox, cəhalət və xurafat elə bil insanların beyni, gənclərin irəli. Bir də ki, vətən şüvənlik, şəhidlik, torpaq və nəyin uğrunda vuruşursan, soruşsan, deyən yoxdur. Yəni, belə deyək də, onların dinlədiyi mahnılar vətən pərvərlik güya dırnaqçı içindədir, amma əslində isə saxta vətənpərvərliyi yeridirlər. Yəni uşaqların beyninə yeridirlər ki, sən şəhid olmalısan, şəhidlik böyük zirvədir. Və nəyin orada şəhid olursan, soruşanda əlbəttə bu sistemin uğrunda şəhid olursan və bu belə deyək də, Allah dərgahında da xoş deyil. Və bəziləri o şəhidlər güya o bir dünyada cənnətə gedəcək. Hayır əfəndim, bilgiyə, kitaba belə qiymət verməyən, ağla qiymət verməyən toplumun heç biri cənnətə düşməyəcəkdir.